20 ildən çox müddətdə Azərbaycan ərazilərinin işğal altında saxlanması və bu münaqişənin həllini tapmaması yol verilməzdi. İSESCO həmişə olduğu kimi Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə nizamlanmasının tərəfdarıdır. Bu fikirləri qurumun baş direktoru Əbdüləziz bin Osman Əl-Tüveciri 3-cü Bakı Beynəlxalq Humanitar Forumu çərçivəsində multikulturalizm və özgünlük, cəmiyyətdə dəyər konsensusu axtarışında mövzusunda keçirilən dəyərmi masada səsləndirib. İSESCO rəhbəri dünya dövlətlərini hərbi əməliyyatları dayandırmağa çağırıb. Təəssüf ki, Azərbaycan ərazilərinin işğaldan azad olunması hələ ki mümkün olmayıb. Bu azmış kimi erməni tərəfi işğal altında olan torpaqlarda abidələri dağıtmaqla məşğuldur. Bu da yol verilməzdir. BMT-nin bu faktla bağlı qətnamələri indiyə qədər yerinə yetirilmir. Dünya dövlətlərinin bu ədalətsizliyə susması təəccüb doğurur. Biz İSESCO olaraq daim Azərbaycanın haqlı mövqeyinin tərəfindəyik. Azərbaycan öz tolerantlıq modelini dünyaya çatdırmalıdır. Bakıda belə bir tədbirin keçirilməsi bizə imkan verir ki, dünyada gedən müzakirələrə yeni pozitiv model təklif edək. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Elşad İskəndərov deyir ki, artıq maydan başlayaraq Milli Tolerantlıq Mərkəzinin layihəsinin həyata keçirilməsinə başlanıb. Layihənin əhəmiyyətinə gəlincə, bu layihə Dövlət Komitəsi ilə BMT arasında deməli, birgə müqabiləyə əsasən həyata keçirilir və İSESCO ilə mədəniyyətlər arası alyans tərəfindən dəstəklənir. Milli Tolerantlıq Mərkəzinin ilkin layihələrdən biri, birinə hazırlıq gedir, bu yaxınlarda elan olacaq. Xarici mütəxəssislərin, xüsusilə doktorluq dissertasiyasını yazan mütəxəssislərinin multikulturalizm, tolerantlıq və dinlər arası dialoq sahəsində işlərini Azərbaycanda tamamlamaq üçün 2 aylıq Azərbaycanda yaşayış və bunun təqaüdü ayrılacaq. İndi Rusiya və Azərbaycan strateji tərəfdaş ölkələrdir. Bizim ölkələr arasında qarşılıqlı əlaqələr uğurla inkişaf edir. Cinayətin, insidentlərin milliyyəti olmur. Bu, bütün ölkələrdə gündəlik yaşanan hadisələrdir. Biz etnik ayrı-seçkiliyə yol vermənin tərəfdarı deyilik. Bu fikirləri Rusiya Prezidentinin Beynəlxalq Mədəni Əməkdaşlıq üzrə nümayəndəsi Mikhail Şvıdkoy, Rusiya-Azərbaycan münasibətlərinin indiki durumunu şərh edərkən səsləndirib. Mən bir daha qeyd edim ki, bizim ölkələr arasında münasibətlər uğurla inkişaf edir. Hələ dünən Rusiya Daxili İşlər Naziri baş verən insidentlərin milliyyətinin olmaması barədə fikirlər səsləndirib. Heç kəsi mənsub olduğu etnik qrupa görə mühakimə etmək olmaz. Təkcə bir faktı deyim, bu humanitar foruma 100-ə yaxın Rusiyalı nümayəndə qatılıb. Bu məqam da bizim ölkələrin doğma dost dövlətlər olmasından xəbər verir. Foruma qatılan digər ölkələrin də nümayəndələri Bakıda belə bir tədbirin keçirilməsini yüksək dəyərləndirirlər. Onlar Bakı Beynəlxalq Humanitar Forumunu ölkələrarası əməkdaşlığı inkişaf etdirmək üçün unikal meydan hesab edir. İlk növbədə yaxşı təşkilatçılığa görə təşəkkür etmək istərdim. Multikulturalizm mövzusu sivilizasiyalar arasında ünsiyyət üçün maraqlıdır. Hesab edirəm ki, Azərbaycan, Şərq və Qərb arasında əlaqələrin uğurla inkişaf etməsində körpü rolunu oynayan bir ölkədir. Bu baxımdan da foruma maraq böyükdür. 21-ci veki necə etməli ki, ölkələr arasında ünsiyyət, qarşılıqlı hörmət daim mövcud olsun? Bu sual 21-ci əsrdə dünya dövlətləri qarşısında duran bir nömrəli məsələdir. Elə bu forumda bu sualın cavabını tapmaq üçün olduqca əhəmiyyətlidir. Fikrimcə, buradakı multikulturalizm mövzusu bu istiqamətdə əhəmiyyətli addım olacaq. Yəni, hər kəs dostluq şəraitində yaşaya biləcək. Forum çərçivəsində 8 sahə üzrə müxtəlif mövzularda müzakirələr aparılır. Qeyd edək ki, dünyanın 70-dən çox ölkəsindən nümayəndələrin qatıldığı 3-cü Bakı Beynəlxalq Humanitar Forumu noyabrın 1-də başa çatacaq. Əhməd Məmmədov, Şöhrət Babayev, Yurt Xəbər.